Salam, bugünkü mövzumuzun adı saitlər. Əlifbada 9 sait səsi var. A, ı, o, u, e, ə, i, ö, ü. Saitlər tələffüz zaman dilin vəziyyətinə görə iki yerə bölünür: qalın, incə. Qalın saitlər: a, ı, o, u. İncə saitlər: e, ə, i, ö, ü. Dodaqların vəziyyətinə görə də saitlər iki yerə bölünür. Dodaqlanan, dodaqlanmayan. Gəlin baxaq dodaqlanan saitlər hansılardır? O, u, ü, ö. Uşaqlar bu səsləri səsləndirərkən fikir verin dodaqlarınız irəli gedəcək. O, u, ö, ü, ü. Buna görə də bunlara dodaqlanan saitlər deyilir. Dodaqlanmayan saitlər a, i, ı, e, ə, a. Alt çənənin vəziyyətinə görə, bəzən buna damağın vəziyyətinə görə də deyirlər, 2-yə bölünür, açıq və qapalı. Açıq saitlər və qapalı saitlər bir daha səsləndirirəm uşaqlar, alçı ilənin vəziyyətinə görə alınır. Gəlin baxaq, açıq saitlər hansılardır? A, E, Ə, O, Ö. Açıq saitlər hansılar oldur? A, E, Ə, O, Ö. Qapalı saitlər isə uşaqlar, bir-birlərinə oxşar olan səslərdən fikir verin: ı, i, Bunlar qapalı saitlərdir. Bir daha gəlin birlikdə uşaqlar ə, biz səsləndirək qapalı saitləri: ı, i, u, ü. Açık saitlər səsləndirək: a, e, ə, o, ö. Uşaqlar gəlin dodaqlanmayan saitləri səsləndirək: a, i, ı, e, ə. Dodaqlanan saitlər hansılar oldu? o u ü ə qalın saitlər hansılar oldu a ı o u incə saitlər hansılar oldu e ə i ı, ı. gələn görüşlərdə də ki uşaqlar hələlik